izleyiciler. Bugün biz Azərbaycanda turizm sektorunun problemlerini araştıracağız ve studiyamızın qonağı İqtisad Universitetinin əməkdaşı Elxan Vəliyevdir. Elxan müəllim, hoş gəlmisiniz. Hoş gördük. Elxan müəllim, bizim indi turizm sektoru Azərbaycanda belə götürəndə nisbətən ildən ilə inkişaf edən bir sektordur və qeyri neft sektorunun inkişafında önəmli yeri var. Yəni ki, belə götürəndə gözə çarpan inkişaf turizm sektorunda. Amma turizm sektoru yenə də Azərbaycan vətəndaşlarını qane eləmir. Nəyə görə? İlk qıraqdan baxanda bəlkə də qane eləyir. Deyirsən ki, gedirik, Nabranda 2 il qabaq 100 manat idi yerin biri. Amma indi 45 manata düşüb, havadır, gözəldir. Amma Azərbaycan ölkədən xaricə gedən insanlar bilir ki, məsələn, qonşu ölkələrdə ölkə vətəndaşları 10 dollara da qala bilirlər, 20 dollara da qala bilirlər. Yəni ki, günü eyni şərait, Nabrandakı şəraitin heç də zəif deyil. Eyni şərait var. Bax, bu bizdə bu turizm sektorunun ümumi vəziyyəti necə görünür? Bax, bir siz bu bir iqtisadçı kimi və bu sektoru kənardan müşahidə edən bir insan kimi necə görürsünüz? Bax, vəziyyət nə yerlərdir? Niyə bizim cəmaat Gürcüstana və Türkiyəyə gedir? Üz tutur və yerli sektorumuz niyə bu cavab vermir? İlk öncə söyləmək istəyirəm ki, ümumiyyətlə söylədiniz, getdikcə artıq turizm inkişaf edir. Buna səbəb ilk növbədə iki tane addımı xüsusilə qeyd etmək lazımdır. Birinci addım ondan ibarətdir ki, 2003-2006-cı illərdə dövlət sərəncamı vardır. Bir də ki, 2008-2016-cı illər. Sırf bu sərəncamlar imkan verir ki, artıq regionda, Azərbaycanda artıq turizm inkişafı potensialı müəyyənləşsin və daha da nailiyyətlər əldə olunsun. Və sonra söylədiniz ki, bu nəyə görə Azərbaycanda bu problemləri yaşayırıq? Təbii ki, söyləmək lazımdır ki, qeyd etmək lazımdır ki, Azərbaycanda rayonlarda, sırf Bakıda artıq demək olar ki, artıq idarə edicilər bu müəyyən treninglərdə iştirak edərək, müəyyən treninglərdə iştirak edərək artıq yetərincə idarəcilik qabiliyyətinə sahibdirlər və qiymət təyin etməyə bacarırlar. Lakin rayonlarda onu qeyd etmək istəyirəm ki, elə bu yaxınlarda bizim şirkətdə də belə bir hadisə yaşandı. Biz müştəridə yüzlərlə bəlkə müştəri olur, müraciət edib bizə. Biz göndərmək istəyirik onları, deyirik ki... Sistem də biznes qurumundan əməkdaşlıyır. Bəli, bəli. Biz söylüyoruz ki, siz... yəni işçilər, mən də işləyirəm də, bunlar telefon danışıqları aparılır və yaxud da ki, üzbə-üzə. Soruşurlar ki, biz bu müştərini göndəririk, sizin oradan bizə komissiyanız olacaqmı? Onlar deyirlər ki, valla qiymət budur, bu qiymətdən istəyirsiniz göndərin, istəyirsiniz göndərməyin. Halbuki, Türkiyədə deyirsiniz ki, gözəl müəyyən qiymətlər var. Türkiyədə həqiqətən 4-5 dənə qiymət təyin olunur. Düşünün, yerli əhali üçün ayrı qiymət, kənardan gələn müştərilər üçün ayrı qiymət, yəni turistlər üçün ayrı qiymət, otel əgər agentdirsə, subagentdirsə ayrı qiymətlər və yəni belə-belə dəyişilir, ölkələr üzrə dəyişilir. Yəni qiymətlər müxtəlif standartlara uyğun olaraq dəyərləndirilir. Amma Azərbaycanda belə sistem rayonlarda təəssüflər olsun ki, mən bunu qeyd etməliyəm, çox bərbad vəziyyətdədir. Yəni, hətta düşünün ki, orada hər hansı afçant olsun belə, mən bunu gülərək də qeyd edirəm. Afçantın özü biz göndərdiyimiz müştəridə, halbuki pul nəzərdə tutmamışıq, komissiya nəzərdə tutmamışıq, o ucuz qiymət təyin edir orada. Bu olan təqdirdə necə inkişafdan danışa bilərik? Necə yəni ucuz qiymətdən? Yəni, düşünün ki, otelin qiyməti 40 manatdır öz qiyməti. Biz də bizim korporativ şirkət kimi işləyirik onlarla. Əgər biz də deyirik ki, çomusa geçsin, o bizə 40 manat deyib də, komissiyamızı verməsin. Çomusa bu müştəri başqa yerlərdə, başqa biz gəlirlərini nəzərdə tuturuq ki, bu başqa əməliyyatlar da olur da, yəni təkcə daxili turdan indi də bu dəfə gəlir götürməyə. Halbuki gedir orada, təəssür olsun ki, afçant bizdən ucuz qiymət təyin edir ona. Və yaxud da ki, belə bir halla rastlaşmışıq, belə bu yaxınlarda. Afçant, yəni yeməyə görə? Yox, yeməyə görə yox. Otelin qiymətini afçantla təcadüblə tanışlıq yaradıblar, qiyməti aşağı təyin edirlər. 20 manata sağ. Bizdən ən aşağısı 5-10 manat. Halbuki onlar deyirdilər ki, biz sizə komissiya verə bilmirik.
Şimdi səbəbi deyim. Bəzən müştərilər dəfələrlə yəni ki, bu qanundan kənar dövriyə var. Belə demək istəyirsiniz ki, yəqin ki, yəni yəqin ki, bu əgər ucuz verirsə, vergi vermir falan. Yəqin ki, artıq belə görsənir də. İkinci halda mən deyim, dəfələrlə müştərilər gəlirlər. Söylürük ki, burada artıq təsir olsun, yer tapa bilmirik. Zəng vururuq, yəni müdiriyyətə, oran menecerlərinə. Atlarını çəkməyə ehtiyac yoxdur. Yəni əksəriyyəti belədir. Yəni mən də Azərbaycanlıyam, amma təəssüflər olaraq qeyd etməliyəm ki, bu halına rastlaşdığımızdan dolayı mən elə müsahibələrimizdə də qeyd etmişik bu çatışmamazlığı. Elə gözəl oldu ki, sizin verilişdə də bunları canlı şəkildə efirdəki insanlara çatdıra bilirik, çox şükür. Və bunu demək istəyirəm ki, müştərilər ki, söylürlər ki, yer yoxdur, amma müştəri gedir özü orada yer tapır. Bu necə olan məsələdir? Yox, yəni burada belə bir şey var ki, tutaq ki hansısa şəhərdə, regionlarda da bizdə var otellər, bahadır, amma hali də elə otelə uyğun şərait yaradıb, biraz bu yəqin təklif edir də. Xeyr, xeyr. Eyni ilə həmin dediyimiz deyir ki, filan otelə getmək istəyirəm. Müştəri də müştəri bu qeyri-rəsmi dövriyyədir. %3-ün heç sizlə gedir necə? Bəli, artıq sizlə rəsmiləşdirməlidir, amma təəssüf olsun, bəli. Yəni vaxtı ilə bizdə başqa problem var idi. Belə idi ki, bəli. Tox ki, hansısa bir dağ rayonunda, tualetik çöldə olan, otağın içində çarpaydan başqa heç nə bil, umvalnik olmayan da, əl-üzyanı olmayan bir otağı 50 manata verirdilər. Bəli. Elə rəsmiləşdirdilər. O vaxt bizdə belə bir fikir var idi ki, burada çirkli pullar yürür. Da. Adamlar otellərə 100 manat, 50 manat qiymət yazır, kimlərinsə pasport göstəricilərini ora qeyd edirlər və bu kimlər hansısa məmurlar haradansa qazandığı çirkli pulları burada yür dövrüyə daxil edir. Özdə ki, biz bilirdik ki, otellərin arxasında biraz korrupsiya yaxın məmurlar durur da. Bu var indi vaxtı. Məni deməli, bu biznes çiçəklənib də artıq orada qeyri-rəsmi dövrə yaranıb. Bunu müsbət saymaq olar da, müsbət göstərir. Müsbət təbii ki, mən söylədim. Artıq deməli, o obyektlər biznes əsaslarında işləyir. Bəli, mən statistik göstəriciləri də göstərim. Yəni, bu çatışmamazlığı mən nəyə görə vurğulayıram? Yəni, bunlar olsa bizdə daha da inkişaf ola bilərək. Məsəl üçün, yəni 2001-ci ilinlə hal-hazırdakı yəni yeni-yeni çiçəklənən vaxtından indiki vəziyyəti biz müqayisə etsə görərik ki, nə qədər inkişafımız var. Məsəl üçün, 2001-ci ildə statistika göstərir ki, 23 dənə turizm şirkəti var idi. Hal-hazırda turizm şirkətlərinin sayı 150-dən çoxdur Bakının özündə. Mənə tur 150 turizm şirkəti sırf fəaliyyət göstərir. Amma indi belədir ki, bu sualın özündə də O geniş kütlələri əhatə edə bilmir bu turist şirkətlərini. Niyə əhatə edəmir? Çünki adamlar istirahət deyəndə ya Antalya fikirləşirlər, ya İstanbul fikirləşirlər, ya Barjomi, ya gedirlər Batumiya, ya da ki gedirlər kəndə, daxili turizm deyəndə kəndə getməkdə. Məsələn, ayı 300 manatdan ev kirələyirlər. Gün olmağı düşürdü. Yayda mən nəyə görə sizə vurğuluyum? Daha çox Türkiyəmi, o dəniz qıraqları olan yerlərimi nəyə görə seçilir? Mən sizə söyləyim. Təbii ki, yay olduğundan dolayı bir. İkincisi də ki, bunlar Avropaya üst tutmuş olsalar, Avropada otelin də qiyməti yaxşı qiymətədir. Ondan da əlavə şəxsi dənizləri yoxdur. Düşünün, 5 ulduzlu ən lüks otelin bəzən dəniz sahəsi olmaya bilər. Mən sizə bir şey deyim da, Azərbaycanın bir müsəlman türk mentaliteti var da, Azərbaycanın milli mentaliteti heç də ailəsini, niyə insanlar Türkiyə gedir? Çünki orada güvənlik var da. Biz öz millətimizdir, bilirik ki, yeməklər yaxındır, dilimizi bilirik və bizə güvən saxlayan polis var. Məsələn, biz durub Çinə, nə bilim mən, tutaq ki, Taylanda, nə bilim, Qankonga filana turist öz ailəmizə apara bilmərik. Amma Azərbaycanda biz özümüz daha güvənli hiss edirik. Türkiyə ilə, əgər bizdə Azərbaycanda olsa, hər kəs ailəsini çəkinmədən apara bilər. Nəyə görə, məsələn, tutaq ki, Şəkiyə, Qəbəliyə, Qusara, məsələn, Nabrana rahatlıqla gedir, ya Lənkərana. Çünki bilir ki, Azərbaycandır. Öz insanlarımızdır da, hamı bir-birinin, Azərbaycan balaca ölkədir, 9 milyonlar, hamı bir-birinin nəslini, əslini, kəndini, kəsəyin hamısını tanıyır da, ona görə də insanlar özlərini güvənli hiss edirlər. Ona görə də bizdə bir sovet keçmişindən gəlmə bir otellərin pis imici var da, indi o imici ortadan qaldıran belə ailə otelləri yaranır mı daxili sektorda? Daxili sektorda var, el otellər var bəli. Adlarını çəksək reklam olar. Yox, yəni bölgələrinlə danışın. Bəli, artıq ümumiyyətlə nəinki uç sahədə, artıq məsəl üçün xaricdən
ölçülerden. Mesela çünkü hatta yerler de bölüştürürler. Sizin de aileli değilsiniz ama haricinde hatta yerler de bölüştürürler. Mesela çünkü İslam menşeli insanlar için başka gezinti yerler mevcuttu. Yani diğer Yahudiler. Bəli. Bu yakınlarda ile bir tane mövzu var idi. Sırf o mövzulara sohbet edildi. Ki bölgüleri dedir. Siz de mesela için bu yerleri, bu müştəri budur. Yani buna uygun yerler var mı? Bizdə bölünüb belə bir şeyler. Yani xaricdə biz partnerimizle danışırıq. Hansısa dövlətdən, dövlətin adını çəkmir. Yani danışırıq, söylürlər ki, müştəri budur. Bak, buna uygun olacaq mı? Mesela elə şəbəkə var. Britaniyada mən görmüşüm ki, mən özüm fikirləşirəm ki, mən orada 15 gün qalmışam, ət yeməmişim. Niyə görə? Çünki ət ancaq donuz əti idi. Elə bahalı, 4 ulduzlu otel idi. Amma baxırdın 44 funt, nə bilim, bəzən 60 funt olan nömrələr də var. Amma orada ancaq sərsəri donuz əti. İstəyirsən yer, heç balıq da yoxdur. Ona görə də ancaq peynirlə, yumurtayla biz 15 günü yola verdik. Təbii ki, yəni o mədəniyyətləri təqdim edirlər. Yəni ölkədə əgər o milli mədəniyyətləri ona imkan verirsə, o yeməkdən qaçmır. Bizdə indi məsələn o yerli otellərdə tutaq ki, İsraildən gələn vətəndaşlar üçün kaşer yeməkləri, nə bilim, halal yeməklər bizim təəssüflər olsun o istənilən səviyyədə deyil. İstənilən səviyyədə deyil. Bəli. O oradakı kimi uyğunlanmır. O xaricdə kimi. Yəni bu da zaman istəyir. Yəni bunların hamısı yavaş-yavaş öz əksini öz yerini tutacaqdır inanıram ki. Çünki elə biz rayonları biraz danışdıq səhv şəkildə. Amma indi artıq söyləmək olar ki, rayonların özündə də hörmətli nazir tərəfindən ciddi addımlar atılır. Məsələn, oradan artıq informasiya mərkəzləri yaradılır. Turizm informasiya. Bəli, Şəkidə, Qəbələdə, bütün demək olar ki, rayonlar. Amma bunu Antalya'da görmüşəm də. Gedirsən, deyirsən, hansı otellərdə yer var bildirir. Artıq burada da var. Artıq Bakının, Azərbaycanın rayonlarında da var. Mən statistika ilə tanış oldum. Əksəriyyət rayonlarda demək olar ki, var. Şəkidi, Lənkərandı. Yəni bütün rayonlarda demək olar ki. Bax bizdə indi bu çarpayı problemi var idi. Bilirsiniz ki bu Eurovision burada keçilməsi öncəsi bizə deyirdilər ki, bizim ümumi çarpayı sayı otellərimizdə Bakı və ətrafında nə bilim harca 9000 idi, 12000 idi. Bu ətraf civarda dəyişirdi. İndi bu yerdə vəziyyət nə yerdədir də? Artıq mən elə bir dənə də statistikanızı nəzərinizə çatdırım. Demək olar ki hər il ərzində artıq 50 dənə yeni bir İAŞ qurumunun, yəni turizm sektoruna yeni bir İAŞ qurumu daxil olur. Neçə orta hesabı neçə yer olur belə bir turizm obyektlərində? Dəyişir adətən, yəni 100 də ola bilər, 200 də ola bilər. Hə, yəni 100 normaldır. 100 normaldır. Hə, normaldır. Yəni indi belə düşünək də, məsələn bəzi insanlar tutaq ki, məsələn hansısa qohumlarına yaxın yerdə qalmaq istəyirlər, tutaq ki, gəliblər, tutaq Bakıya, Patamlarda yaşayırlar, Patamlardakı hansısa bir kiçik oteldə qalmaq istəyirlər. Bu cür imkanlar yaranır, məsələn ailə otelləri, nə bilim, ailə pansionları, belə şeylər var mı bizdə? Var, Bakının müəyyən bölgələrində var, bəli, bayıl tərəfdə filan olur. Məsələn biz bunu bir çox ölkələrdə bilirik də. Məsələn Türkiyədə adi işdə ailə pansionları da var, kiçik otellər də var, ulduzsuz da, 5-6 dollarlıq. Yəni məsələn Hindistanın Rabindranath Tagore oxuyanda bilirik ki, orada onu Hind kinolarında da görürsən, Tagore'un romanlarında da görürük ki, insanlar gedəndə şəhərlərdə qohum yerində qalmırlar, xırda ailə pansionlarında qalırlar. Bizdə də belə praktika var mı indi son dövrlər? Yəni inkişafa doğru gedir. İnkişafa doğru. Yeni var, bəli. Elə bu yaxınlarda bizə bir neçə dənə təklif olundu və biz onları təmin etdik. Yəni var artıq. Bazarın tələbi var mı məsələn? Bazarın tələbi təbii ki var. Çünki bazar, çünki indi bu adamlar gəlir, tutaq ki, bazarda alver edirlər, biznes əlaqələrini qalırlar. İndi bunlar gedib lap götürək, ən ucuz otelimiz belə də, ulduzlu otel götürək. Hansı avtovazaldakı otel 40 dollara da. Kirayələr var. Hə də o kiraya da təhlükəlidir axı. Nəyə görə deyirəm də? Çünki kiraya verən insanın kim olduğunu, türmədə yatıb yatmadığını, adətən bizdə o bizneslə, qeyri rəsmi kiraya bizneslə məşğul adamların keçmişi biraz qaranlıq olur da, kriminal keçmişləri olur adətən. Və bu təhlükəlidir. Normal adam ailəsini elə yerdə, məsələn, bazara gələn oğlanlar eləyirdi, rayonundan kartof gətirdi, yatdansa bazarın qırağında bir evdə 30 kişi bir
Bir yerde yerden yer salırlar, yatırlar. Bu insanlar öyle istemir. Normal biznesle meşgul olan adam pulu var cebinde, kartı var, boğazına bıçak tırıyor, her şeyini götürürler. Biz de təhsil olsun dediğiniz səviyyədə, yani orta təbəqə və yaxud da aşağı səviyyədə getmir bu işler. VIP səviyyədə var. Yox, VIP səviyyə indi bizdə nə qədər insanlı VIP deyicek? VIP yani o kənardan gələnlər üçün izlətdirəm. Azərbaycanda, Azərbaycanlılar üçün elə bir şey. Yox, bu demək bir olar ki, yox. Sektordur. Bak, bilirsiniz. Azərbaycanda demək olar ki, daxili turizm, daxili turizm. Məsələn, belə götürək də, daxili turizm, hardasa turizmin, mən bildiyimə görə, məsələn, Navranı hardasa 600 min adam gedir yayda. Mən bildiyim, təxminən 600 min adam. 600 min adam əgər hamısı, bir dənə Navran bölgəsi var, bizim axı Şəki var, bizim İlusu bölgəsi var, Lənkəran var, Gədəbəy regionu var, Gəncə, Hacıkənd, Xaşqulaq regionlar var ki, bunlarda bu sektorlar rəsmiləşsə, ölkə büdcəsinə Tabii. 20 milyar pullar gələ bilər və bu pullar büdcəyə gedir. Qeyri neft sektorunun inkişafı sizin kim əməkdaşlıq elədiyiniz turizm şirkətləri də çoxlu pullar yaranırlar, qazanırlar, iş yerləri yaranırlar. Bu məsələ var. Mən söylədim sizə nəyə görə daxili öz müştərilərimizi, yerli müştərilərimizi rayonlara göndərə bilmirik. Səbəbləri məncə yetəri qədər və kifayət edir. Bunu da təkcə biz söyləmirik. Nə səbəbdən gedəmirlər? Sırf qiymətin uyğunluğuna görə qiymət bahadır. Qiymət problemi yaradır, bəli. Deyirlər ki, ondan sonra gedərəm Türkiyəyə, orada rahat istirahat edirəm. Məsələn, rayonlarda tutaq ki, mən yaxınlarda eşitdim Navranda hansısa otel var, 1-2 il qabaq 100 manat idi, deyir 45 manat. Bu önəmli, o otel tam iri biznes mərkəzidir. O artıq deməli başa düşürlər ki, biznes necədir, amma 45 manat da bahalıdır da. İndi başqa yerlərdə də elə imkanlar var mı tutaq ki? İnandırım sizi, yəni restabilizasiya etdikdən sonra yani, onun üzerinde xəsar qoyduqdan sonra maksimum dərəcədə orta səviyyədə saxlayanlar aşağı düşünməyi mən düşünmürəm. Çünki biz nə görürük? Azərbaycan vətəndaşı üçün əlverişli də olar ki, səhər yeməyində daxil olmaqla 20 manatdan getdim. Belə otellər var? Xeyr, mən şəxsən mənə mən gözü biz yəni bizim bizim nümayəndələr şəxsən elə sifariş götürə bilməzlər. Çünki altı bazar. Çünki yəni 20 manata hardasa gedib yer əsləsə səhər yeməyi. Bir ailə, 4 nəfərlik ailə maşınını sürür, gedir gecə qalır Şəkidə, ya nə bilim Qubada. Siz adam başı o elə hesablanmır. Otaq kotec hesablanır. Məsəl üçün deyir 60 manat. İndi orada 2 nəfər də qala bilər, 3 nəfər də qala. Kotec 60 manat. Yemək verirlər onlara? Səhər yeməyi verirlər. Adam başına daxil edir. Yəni 2-3 səfər qalanda. Kotecdə o 4 yer olur adətən. 2 otaq, 1 qədən. Baxır kvadratına da dəyişir. Yəni, hədə, amma əgər 2 nəfərlik yerə 60 manat istəyirsə, biraz yüksək qiymətdir də. Amma o harda yerə olur? Oraya, hansı regionlarda da var? Bütün regionlarda var. Yəni, mən söylədim isə, yetəri qədər də artıq statistika göstərir ki, rayonlarda da yeni tikintilər çoxdur. Bizdə daxili turizmdə həftəlik turlar var mı məsələn? Bəli, bəli. Bizim nümayəndələr gözəl də daxili turlar. Həftəlik tura nə qədər pul çıxır təxminən? Orada demək olar ki, bu biz daxili tur yəni bu işi görərkən sırf gəlir baxımından nəzərdə tutmuruq. Maarifləndirmə baxımından biz nəzərdə tuturuq. Düşünün, elə qiymət təyin olunur ki, orada yəni, çox gəlir nəzərdə tutulmur. Gözəl gedirlər, gəzirlər, təbiətlə danış olurlar. Yəni, bir yerə gəzilmir. Düşünün, bir proqramda 2-3 rayonu gəzmiş olur. Gözəl orada gəzməli yerlər. Bir neçə. Bəli. Orada yəni, Azərbaycanın hansı mədəniyyət yerləri olub, nə harda yerləşir. Hər bir şey yüksək səviyyədə məlumat. Bak, burada bu turizmdə dil problemi də var. İndi bizim Türkiyənin və Gürcüstanın bizdə üstünlüyü nədədir? Gürcüstanda rus dilində bilirlər. Türkiyədə də indi öz dilimizdə danışırıq da, türkçə danışırıq. Söhbət ondan getmir. Məsələn, bizim başqa regionlarda var. Tutaq ki, indi Türkmənistan bağlıdır da, bir dənə Abaziya bəlkə buraxalar. Məsələn, belə götürəndə Aktao var, Dərbənd var. Tutaq ki, bizdə belə kruiz təşkilləmi olar. Bakıdan çıxırsan Dərbəndə, Dərbənddən gelsən Aktao'ya, Aktao'ya, Kəndərliyə. Kruizlər inkişaf edir. Məsələn, Lənkəran da qatmaq. Tələb azdır. Amma burada bir təbliğat da lazımdır da. Çünki bu bizim ənənəvi, məsələn, Dərbəndə gedir, Narın qalanı görür. Oradan gedir Aktao'da. Aktao indi Azərbaycanla çox bağlı bir yerdə. Keçmiş şef. Taras Şevçenkonun, məsələn, qaldığı ev müzeyini də görə bilərlər.
Oradan gelip, yani ki biraz tarihi fərqli axtaran insanlar təbii ki onlardan onlar üçün tələb olacaq. Amma özünüz də bilirsiniz, yəni özünüz gözəl dediniz ki, ən çox qaçarlar yəni Gürcüstana, Türkiyə. Təəssüf olsun. Yəni hətta burada belə görünür ki, Gürcüstanda və Türkiyədə bunu istəyirlər ki, pul gəlsin də ölkələrinə. Amma nədənsə bizim qardaş Türkmen və Qazaq ölkələrində və yaxud da şimal qonşumuz Rusiyadakı bizim çox bağlı olan Dağıstanda bunu nəsə istəmirlər də. Çünki bu ya siyasət yoxdur. Bu bizim indi turizm şirkətləri ora sifariş verib vəziyyəti dəyişə bilərmi ki, məsələn? Onlardan da bizə adamlar gəlsin məsələn. Onu yəqin ki istəyərlər ki. Bilirsiniz, bazarı ciddi araşdırmaq lazımdır. Tələb olacaq, olmayacaq. Yəni reklamlar vermək lazımdır. Yəni hər istənilən işlər reallaşa bilməyə bilər. Çünki yəni hal-hazırda yeni sezon mövsüm açılan zaman bir ölkəyə Montenegro'ya birbaşa uçuşlar təşkil olunan zaten. Təsir olsun o ləğv olundu. Birbaşa uçuşlar ləğv olundu. Özür sifariş yox. Sifariş oldu ama çok maraq olmadı. Halbuki mənim özüm olmuşum orada. Yüksək səviyyədə. Dubrovnik oradadır. Bəli, yox, Dubrovnik Xorvatiyada. Amma böyründədir Montenegro. Bəli, çox yaxındır. Yaxındır. Və onu da deyim sizə məsələn, baxın, xarici ölkələrdə bəzi ölkələr var ki, onlar turizmini inkişaf etdirmək üçün viza rejiminə dəstək edirlər. Dəstək nə mənada? Məsəl üçün, hal-hazırda indi bizim Montenegro, yəni Çernogoriya ilə bizim viza rejimi yoxdur. Yəni istənilən şəxs gedib orada rahatlıqla istirahət edə bilər. Xorvatiyaya. Yəni ki, Türkiyə kimi getmək sərbəst. Bəli, bəli. Xorvatiyanın özünə keçən il məsəl üçün yox idi, amma bu il təsir olsun viza var artıq. Bax indi mən belə başa düşürəm, mən Qazaxıstanın biraz mediasını çox araşdırıram. Məsələn, Qazaxıstanda Azərbaycana qardaş kimi baxırlar da, xalq Qazaq xalqına. Yəni belə götürək, Türkmənistanın deyə bilmərik ki, orada siyasi rejim fərqlidir. Orada hakimiyyətlə xalqın istəyi üstə düşür. Və Qazaxıstandakı rusların da Bakı marağı var da. Yəni Qazaxıstan nisbətən imkanlı dövlətdir və onların dil problemi də yoxdur. Bakıda hər kəs Allaha şükür ki, rus dilini bilirlər. Və biz onu təşkil edə bilərik. Məsələn, onlar Aktao'ya gəlirlər. Özünüz bilirsiniz, Aktao'da su problemi var, içməli su, tarixi heç nə yoxdur. Məsələn, Aktao'dan biz bura turist gətirə bilərik. Məsələn, axınla gəlir Bakının sahil bölgələrində, lap belə Nabrana yaxındır da oradan. Birbaşa gəlib Nabranda qala bilərlər. Belə yəni onsuz da hər il yeni bir plan nəzərdə tutulur. Yeni bir məqsəd reallaşdırırlar. Yəni bu baş tuta bilərmi? İndi Allah qoysa dediyiniz bu sizin bu dediyinizdən sonra yəqin ki bu sahədə olan şəxslər də sizin dediyinizə əsasən bu addım atmış olar. İnşallah uğurlu almış. Bizim indi regionlarda bu otellərdə nə təxminən neçə yataq yeri var? Yəni region üçün fərqlidir. Bir yox ümumiyyətlə ölkə üzrə 40 min var. Var, var. Bir yaxınlarda çünki 30 neçə min artıq xeyli çatır. Çünki ümumiyyətlə artırdan 1-2 qabaq Eurovision. Hətta gəlirlər belə inanılmaz dərəcədə artıq. Bizim bax bu Lənkəranda Zakatala'da, regionalda, Naxçıvanda da, regional beynəlxalq havalimanları açıldı da. Bəli. Bunların təsiri var. İndi Lənkərandan birbaşa reyslər var, məsələn. Qəbələdə də var. Bəli, bəli, var. Yüksə səviyyədə Gəncənin üzündən, yüksə səviyyədə Zakatala'da uçuşlar və reyslərin təşkil olması, hər bir şey artıq rayonların inkişafı. Mən Zakatala'da, tutaq ki, buradan Bakıdan Zakatala uçuşlar bahadır, ucuzdur, məsələn. Bu daxili reyslər ancaq müəyyən bir avereys şirkətinə daxildir. Yəni o reysləri o edir, amma elə də bahalı deyil. 30-40 manatdır. Bəli, bəli, 30-40. Amma bu gəlir maşın sürmək daha rahatdır da, çünki burdan havalimanına gedir 2 saat orada gözdə. Yəni biraz qəri insanlar ona görə də yollarımız da Allah şükür düzəlir. Gəncə 5 saatə getmək olur Bakıdan. Ona görə də adamlar deyir ki, evimdən çıxar budur da ki. Avereyslərin ən çox açılması səbəbi yəni xaricdən turistlərin ən əsası xarici gəlirləri biz yox, xaricdən gələn turistlər. Yəni ki, mən indi bizdə xaricdən nə qədər 20 min turist gəlir. Təbii ki, daha da artıq gəlir. Son statistik məlumatda göstərir. Hətta artıq vəziyyət elə bir 25 minə qalxıb. Bəli, bəli. Çünki bu çox az rəqəmdir. Mən niyə deyirəm 20? Çünki bizdə turist deyəndə, Gürcüstandan gələn soydaşlarımız da nəzərdə tutur nazirlik. Məsələn, Rusiyadan gələn azərbaycanlılardır, deyir 1 milyon turist gəlir. Əslində elə deyil. Bəl, bəl, turizm bəl. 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 Bəl.
turizm sanatından gelen 20 min idi, sonra 15 mine düşmüştü. Eğer indi derse... Yo, hal-hazırda inkişaf var. Çünkü 25 mine kaldı. Artık o tedbirler var. 2011-ci ildə hürmetli prezidentimiz turizm ile ilan etdi. Ve diğer o müəyyən addımlar var ki, burada tedbirler olur. Bunların hamısı mən, artık turizmin inkişafına... Bax, qarbda olmuş bir adam kimi onların mentalitetini bilirəm də. Qarbliler ancaq ucuz qiymətlərə qaçırlar. Məsələn, Türkiyədə Quşadası, Quşadasını bilirsiniz də. Ondan sonra all inclusive-də, yəni hər bir şey daxildir orada. Hədə Quşadasında təzə turizm yaradanda orada mən iş adamlarına söyləyəm. Mən özüm Antalya'da işləmişim, Alanya'da işləmişim, turizm sektorunda işləmişim. Və bu iş adamlarına söyləyəm. Onlar deyir ki, Quşadası açılanda pivən bardağını 5 dollardan satdılar xaricilərə, almanlara da. İkinci dəfə Quşadasına işim gəlir. İndi ondan bəri Quşadasına nə qədər reklam edirlər, turistlər gəlmir. Çünki adı pis çıxır. Yəni ki, biz elə bir bölgələr açmalıyıq ki, sırf biznes qaydaları. Yəni ki, hansısa məmurun pulunu yumaq üçün otel tikmək lazım deyil, yaxud da hansısa adam otursun deyilsin ki, dövlət obyektidir, mən bu pulu buradan qazanacağım. Deyə çarpayı, bir dənə çarpayını 50 manata təklif eləməsin, orada 5 manata rəsmiləşdirməsin. Yəni ki, bizdə helə sektorlar qurulmalıdır və bu məsələ planını işləməlidir. Çünki ölkənin neftdən kənar bölməsi həm də kənd təsərrüfatının sifarişçisində, turizm sektoru, kənd təsərrüfatı, böyük bir yeyinti sənayesi var. İnsanlar eksotik yeməklərə gəlirlər, bilirsiniz da. Buradan gələndə təmizlik, tox ki, kənd yumurtası, nə bilim, kabab, nə bilim, gəncə qaymağı, nə bilim, belə şeylərə gəlir də. Məsələn, mən ingilislərdən soruşmuşam, yadlarında qalan Azərbaycanda bir şey var, kabab. İnsanlar getdiyi yerin ancaq yeməyini xatırlayırlar. Bəli, kabab dolma. Kabab dolmada bunlar bunu istəyirlər. Təbii ki, mədəniyyətə uyğun hərəkət etməlidir. Düşünürəm ki, ölkənin rəhbəri, bu, yəni ki, turizm sektoruna baxan insanlar buna fikir verəcəklər və xatırladıram ki, bugünkü bizim mövzumuz Azərbaycanın turizmin vəziyyəti idi və qonağımız İqtisad Universitetinin əməkdaşı Elxan Vəliyevdir. Sizinlə mən Aynəs Presin xüsusi müxtarı Çingiz Rüstəmov idi. Çox sağ olun. Şad olun. Sağ olun. Çox sağ olun.